Salam, müəllimlər, xoş gördük hər birinizi. Deməli, dünən həftəyə aid çay məsələlərindən 4 sual paylaşmışdım. Bu gün də həmin sualların izahına baxaq. Deməli, başlayırıq birinci sualımızda. Deyir ki, axın sürəti 3 metr böl saniyə olan çayın eni 200 metrdir. Suya nəzərən sürətləri 4 metr böl saniyə və 10 metr böl saniyə olan X, Y qayıqları şəkildəki kimi axına perpendikulyar olaraq hərəkətə başlayır. Qarşı sahildə eyni nöqtədən çıxırlar. Buna əsasən başlanğıcda qayıqlar arasındakı D məsafəsini tapın. Deməli, bu qayıqlar göstərilən X, Y nöqtələrindən hərəkətə başlayır. Axın sürəti gördüyünüz kimi sağa doğrudur. Demək ki, bu qayıqlar çıxmaq istədikləri nöqtədən sağda bir nöqtədə çıxacaqlar. Yəni, bax, burada X qayığı buradan, Y buradan çıxmaq istəyir. Amma çay bunları sağa doğru gətirərək, bax, bunu burada sağa doğru, bunu da bu şəkildə sağa doğru gətirəcək. Bunlar biraz daha yaxşı çəkər. Deməli, X qayığı gəlib buradan çıxır, Y də gəlib buradan çıxmış olur. Eyni nöqtədən çıxırlar. Bizə deyir, bu aradakı məsafəni tap. Deməli, bu aradakı məsafəni necə taparım? Burada X qayığı qarşı sahildə bu qədər yol getmiş olur. Y qayığı da qarşı sahildə bu qədər yol gedir. O zaman bu aradakı bu D məsafəsini tapmaq üçün X-ın qarşı sahildə getdiyi yoldan Y-in getdiyi yolu çıxmalıyıq. Bunu necə tapacam indi? Bilirik ki, çay məsələlərində iki düsturumuz vardı da. Biri çayın eni, bu çayın enidir, yəni həmin D deyil. Çayın eni bərabərdir, üzgüçünün şaquru toplanı vur zaman. Bir də qarşı sahildə getdiyi S məsafəsi bərabərdir, üzgüçünün X toplanının çaya nəzərən sürəti vur zaman. Bu iki düsturdan istifadə edərək biz bu məsələləri əldə edirik. Düzdürmə, bunu burada sağa gətir. İndi hər biri üçün yazaq. Məsələn, ilk öncə X üçün yazaq. Deməli, çayın eni 200 metr. Əvvəl X üçün yazaq. Çayın eni 200 metr. Bərabərdir. Baxın, bu verilən sürət, elə X-ın sürətinin şaqülü toplanandı. X-ın sürətinin şaqülü toplanan 4 vurulsun T-yə. Deməli, X qayığın qarşı sahilə 50 saniyə çatıb. Bəs X qayığı qarşı sahildə nə qədər yol gedir? Baxın, indi burada məsələdə görür ki, X qazının sağ X qayığının sadəcə şaqülü toplanı var. X qayığının üfüqdə bir sürəti yoxdur. Yəni, X-ın üfüqdə toplananı sıfırdır. O zaman bu X qayığına qarşı sahildə üfüqi istiqamətdə aparan sürət sadəcə çayın sürəti olur. Üfüqdə heç bir sürət olmadan sadəcə çay onu qarşı sahildə sağa doğru aparmağa başlayır, yəni üfüqi istiqamət aparır. O zaman bu elə olur, axın sürəti vurulsun zaman. Axın sürəti 3-dür, zaman da 50 olduğuna. Deməli, X qayığı qarşı sahildə 150 metr yol getmiş olacaq. Gəldik indi Y qayığı üçün yazalım. Y üçün yazdığımız zaman, çayın eni yenə 200. Verilən Y qayığına aid sürət yenə sürətinin şaqülü toplanıdı, yəni 10. Vurulsun T-yə. Deməli, buradan T-ni alırıq ki, Y qayığı qarşı sahilə 20 saniyə çatıb. Bəs qarşı sahildə nə qədər yol gedib? Yenə eyni şərtə görə baxırım ki, Y-in də sürətinin üfüqi toplananı yoxdur, sıfırdır. Deməli, Y-i də qarşı sahildə üfüqi istiqamətə aparan yenə axın sürətidir. Yəni, yenə bu olur, axın sürəti vurulsun T-yə. Axın sürəti 3 vurulsun 20-dən. Bu da olur 60 metr. Deməli, aradakı D məsafəsini tapsa, X-ın qarşı sahildə getdiyi yol 150 metr, Y-in getdiyi 60 metr, deməli, aradakı həmin məsafə başlanğızda 90 metrə bərabər imiş. Doğru cavab olur, E variantı. Baxırıq sonra növbəti suala. Axın sürəti göstərilən istiqamətdə 3 metr böl saniyə olan çayın L nöqtəsinə qoyulan topu tuta bilmək üçün üzgüçü K nöqtəsindən topa doğru sabit sürətdə üzməyə başlayır və 8 saniyə sonra topu tutur. Buna əsasən üzgüçünün topa nəzərən sürətinin modulunu hesablayın. Üzgüçünün üzrən suya nəzərən sürətinin modulunu hesablayın. İndi, üzgüçünün suya nəzərən sürəti, üzgüçünün həmin çayda olan sürətidir. Yəni, bir növ üzgüçünün öz sürətini tapmalıyıq elə. Deməli, üzgüçü K nöqtəsindən hərəkətə başlayır. Topu da bura qoyduq. İndi, topu bura qoyduğumuz zaman, topu sərbəst buraxdığımız üçün
çay topu aparmağa başlayacaq. Çay da öz istiqamətində topu aparacaq. O zaman üzgüçü də həmin top istiqamətində üzəcəyi üçün, demək ki, üzgüçü də çay istiqamətində üzəcək. İndi 8 saniyə topu tutur. Məsələn, bu nöqtədə deyək ki, topu tutur. Bu nöqtəyə qədər top buradan çay istiqamətində bir S məsafəsini gəlir. Üzgüçü isə, baxın, bu məsafəni həmin müddətə gəlməlidir ki, topu tuta bilsin. Deməli, topun getdiyi yol S-dir. Topu hərəkət etdirən sadəcə çaydır. Yəni, topun sürəti elə axın sürətidir, vurulsun T-yə. Üzgüçünün isə getdiyi yol həm aradakı 16 metr, həm də S məsafəsidir. Üzgüçünün isə sürəti, burada həm üzgüçünün bir V sürəti var. Həm də çayla paralel olaraq eyni istiqamətdə getdiyi üçün onun yerə nəzərən sürəti artmış olacaq. Yəni, burada yerə nəzərən sürəti yazmalıyıq. Deməli, üzgüçünün öz sürəti, üzərinə gəl axın sürəti. Bu, üzgüçünün yerə nəzərən sürəti olur. Üzgüçünün öz sürəti, üzərinə gəl axın sürəti, vurulsun T-yə. Bunu indi həll eləmək. Bax, burada S-i görürük də, V axın vur T-di gətirib yerinə yazacaq. 16 P buz. V axın vur T-dən axın sürəti 3-dür. 3 vur T bərabərdir. Bura nə olacaq? Deməli, V üzərinə gəlinsin 3, vurulsun T-yə. Bizə də zamanı verib ki, 8 saniyə top tuturdu. Hamısını gətirib yerinə yazar. 16 plus 3 vur 8 bərabərdir. V üstə gəl 3, vurulsun 8-ə. Buradan V plus 3 vur 8 bərabərdir. 24 üstə 16 eləyir 40. Deməli, V plus 3 bərabər 5-dir. V o zaman olur 2 metr böl saniyə. Yəni, üzgüçünün öz sürəti, yəni çaya nəzərən, suya nəzərən sürəti 2 metr bölünsün saniyə. Cavab olar, B var. Baxırıq bir növbəti suala. Şəkildəki kimi B nöqtəsindən suya nəzərən 10 metr böl saniyə sürətlə hərəkətə başlayan qayıq, axın sürəti 3 metr böl saniyə və eni 240 metr olan sayda qarşı sahildə A nöqtəsindən nə qədər uzaqda bir nöqtədən çıxar? Deməli, burada bu üzgüçünün sürətini iki proyeksiya ayıraq. Baxın, bu üzgüçünün sürətinin üfüqi proyeksiyası, bu da şaquli proyeksiyası olur. Üfüqi proyeksiya bucağa qonşu olan tərəfdir. Yəni, bu olur V vur kosinus 53 dərəcə. Onun da qiymətini yerinə qoysam, V 10-dur, kosinus 53-də də 0,6 eləyir. Deməli, bura olur 6 metr böl saniyə. Şaquli toplanırsa V sinus 53-dən o edir 8 metr böl saniyə. Deməli, bu tip suallarda iki düsturumuz vardır. Çayın eni bərabər. Üzgüçünün sürətinin şaquli toplanı bu zaman. Qarşı sahildə getdiyi yol S bərabər. Üzgüçünün X toplanının çaya nəzərən sürəti bu zaman. Deməli, burada indi bu üzgüçü bu çayda sağda mı, yoxsa solda mı bir nöqtədən çıxır? Baxın, bu üzgüçünün sola nəzərən olan sürəti 6 metr böl saniyə. Sağa doğru çayın sürəti 3-dür. Demək ki, üzgüçünün üfüqi toplanı, yəni sola doğru olan sürəti daha çox olduğuna, bu üzgüçü o zaman A nöqtəsindən sağda yox, A nöqtəsindən solda bir nöqtədən çıxmış olacaq, ardısı buralardan bir nöqtədən çıxar. Bizdən istənilən, bax, bu S məsafəsini tapmalı. Gətirib yerinə yazıram. Çayın eni 240 bərabər, şaquli toplanı 8 vur T. Buradan T-ni alıram ki, 30 saniyə. Yəni, üzgüçü qarşı sayılı 30 saniyə çıxıb. S məsafəsini yazanda isə, baxın, burada üzgüçünün X toplanı ilə çayın sürəti bir-birinə paralel olaraq əksdir. O zaman bu yerə nəzərən sürəti, yəni üzgüçünün X toplanı çayın nəzərən sürəti yerə nəzərən sürəti. Bu da əvəzləyici olur. Onlar da əks olduğundan çıxılır. X toplanından çayın sürətini, yəni axın sürətini çıxıb T-yə vuracaq. Buradan S bərabər 6 çıx, 3 vurulsun 30-a. Bu da 3 vur 30-dan 90 metri vermiş olar. Cavab olar E-lə. Baxırıq bir növbəti sual. Axın sürəti 6 metr böl saniyə olan çaya, K nöqtəsindən suya nəzərən 10 metr böl saniyə sürətdə daxil olan üzgüçü qarşı sahildə L nöqtəsindən çıxır. Buna əsasən üzgüçünün qarşı sahilə çıxma müddəti neçə saniyə? Deməli, baxın, müəllimlər, məsələdə görürsünüz ki, üzgüçünün K nöqtəsindən hansı istiqamətdə çaya daxil olduğu verilməyib. Bunu biz tapmalıyıq. Necə taparam? Diqqət edin, çayın sürəti sola doğrudur.
Əgər bu üzgüçü sola doğru daxil olsa, çay da onu biraz sola doğru aparacaq. Bu o zaman gəlib buralarda bir nöqtədən çıxar. Bizə lazımdır L nöqtəsindən çıxsın. Deməli, L nöqtəsindən çıxa bilməsi üçün bu üzgüçü çaya sağa doğru daxil olmalı. Bax, üzgüçü burada sağa doğru 10 metr böl saniyə sürətlə çaya daxil olmalıdır ki, çay onu sağa doğru gətirsin və L-dən çıxarsın. İndi bu sağa doğru daxil olduğu zaman bunun artıq burada görürsün mü? Çayın sahili ilə müəyyən bir meyl bucağı yaradır. Artıq bunun sürətinin iki proyeksiyası var. Bax, burada bir üfüqi proyeksiyası var. Burada da şaquli proyeksiyası var. İndi müəllimlər, bu tip suallarda dedik iki düsturumuz var. Çayın eni bərabərdir şaquli toplanan vur zaman. S-i isə bərabərdir üzgüçünün x toplanan çaya nəzərən sürəti vur zaman. Müəllimlər, bu üzgüçü K-dan daxil olur, gəlib L-dən çıxır. Yəni perpendikulyar olaraq qarşı sahildən çıxmış olur. Qarşı sahildə nə sağa, nə də sola heç bir məsafə qət etməyib. Məsafə sıfırdır. Yaxşı, indi baxın, ikinci ifadəyə baxın. Deməli, bu sıfırdır. Deməli, x toplanan çaya nəzərən sürəti vur zaman sıfıra bərabər. Zaman sıfır ola bilməz. Deməli, üzgüçünün x toplanan çaya nəzərən sürəti sıfır olmalı. Burada da baxıram ki, x toplananı ilə çay bir-birinin əksidir. Deməli, çıxılacaq. Yəni, x toplananından çayın sürətini çıxanda sıfır qalır. Bu o deməkdir ki, x toplanan ilə çayın sürəti bir-birinə bərabərdir. Çayın sürəti 6-dırsa, deməli, x toplananı da 6-dır. Yaxşı. Üzgüçünün öz sürəti 10. X toplananı 6-dırsa, y nə olur? Bunu Pifaqordan yazsaq, deməli, y 8 metr böl saniyə olmalı. Məsələ həll olundu artıq. Aparıb, 1-də yerinə yazıram. Çayın eni 40 metr bərabərdir. Üzgüçünün sürətini şaquli toplanı 8 aldıq, vur T-yə. T-ni burada 5 saniyə olaraq almış olar. Doğru cavab olar S variantı. 4 sual idi. 4-ünü izah etdim. Sağ olun, sağ olun.